Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Sizinlə növbəti Novruz xonçamı paylaşacağım. Ümid edirəm videom sizlərin də ürəyincə olacaq. Öncədən rəy yazan, fikir bildirən, videomuzu bəyənən hər kəsə təşəkkür edirəm. Bu Novruz bayramı hər birimiz üçün düşərli olar inşallah. Mən kardonun da istifadə edirəm səbət korpuslarında. Bu dəfə belə qalın taxta üzərinə səbətimi hazırlayacağım. Bu kiçik miniatürü öncəki videolarımda hazırlanma qaydasını paylaşmışam. Yeni qoşulan izləyicilərim üçün linkini paylaşacağım videomda. İlk öncə yerləşdirirəm miniatürlərimi. Bu miniatürün də hazırlanmasını paylaşacağım. Qalan boşluğu mən milli parçayla bəzəyəcəm. İstəsəz, həmin boşluğa da sönük çim yapışdıra bilərsiniz.
Zövqünüzə uyğun kiçik dekorlardan və Novruz aksesuarlarından istifadə edib xonçanızı biraz da gözəlləşdirə bilərsiniz. Novruz səbətim hazırdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək. Kanalımıza abunə olmağı, videolarımıza rəy bildirməyi unutmayın.